De, niyə sevirsən onu, ey ürək? Səni sevməyəni sən niyə sevdin? Uğursuz bir sevgi nəyinə gərək sənin olmayanı sən niyə sevdin? Nə dedim mən ona, nə söylədim ki? Mən ondan məhəbbət, sevgi istədim. Dedim, gəl mənim ol, sevgili yarım. Eylədim mən ona ərki, istədim. Bir gecə mehmanım, vəfadarım ol. Çıxardım canımdan kədəri, qəmi. Dedim, sevdiyini oxşa, əzizlə, tumarla saçımı. Qucaqla məni. Bir gecə könlümün sahibi ol, gəl. Gəl məni sev, dedim. Öldürmə məni. Mən ona nə dedim, nə söylədim ki, o mənim ömrümə ələdi çəni. O niyə incitdi? Qəlbini qırdı. Məhəbbət oduyla yanan qadının. Bir kəlmə sözüylə könlünü üzdü, almadı bircə yol könlün odunu. Bir daha nifrətin olsun o sənin. Sən onu yadından çıxar, ürəyim. Daha bundan sonra tövbə eylədim. Bu sevgi deyildi. Daha gərəyim. Bu sevgi deyildi, daha gərək.